BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatı Azərbaycan Respublikası Kənd Təsərrüfatı Nazirliyi ilə birgə təşkil etdiyi seminarda qoyunçuluğun davamlı inkişafı və ərzaq məhsullarının istehsalı üzrə dəyər zəncirinin yaradılması və həyata keçirilməsi, Azərbaycanda iri buynuzlu damazlıq heyvanların cins tərkibinin yaxşılaşdırılması və səmərəli yenilmə sistemlərinin yaradılması vasitəsilə heyvandarlığın inkişaf etdirilməsi layihələri müzakirə olunub. Kənd Təsərrüfatı Nazirliyinin Heyvandarlığın Təşkili və İdenfisiyası Şöbəsinin müdiri Asif Ömərov ANTV-yə eksklüziv müsahibə verib. O açıqlamasında Azərbaycanda heyvandarlıq sahəsində həyata keçirilən layihələrdən danışıb. Hal-hazır ki, təqdimatı keçirilən əsasən iki layihədir. Biri iri buynuzlu heyvandarlığın inkişafı ilə bağlı olan layihədir. İkincisi, xırda buynuzlu heyvandarlığın inkişafına əlaqədar olan layihədir. Və bu layihənin ayrı-ayrı komponentləri haqqında qısaca az da olsa məlumat verildi və burada əsasən bilindik və yüksək genetik potensialı malik olan heyvanların yetişdirilməsidir və onun əsasən iki yolla yetişdirilməsi nəzərdə tutulur. Biri, yüksək potensiallı heyvanların xaricdən Azərbaycana ithal olunması, ikincisi, süni maylama şəbəkəsinin genişləndirilməsi ilə həyata keçirilir və indi isə ilk dəfə olaraq, innovativ olaraq Azərbaycanda embriyon transferinin vasitəsilə də yüksək potensiallı heyvanların yetişdirilməsi həyata keçirməyə başlayacaq nəzərdə tutulur. Yəni bu metodun üstünlüyü ondan ibarətdir ki, əgər süni maylama vasitəsilə heyvanların yetişdirilməsində öz genetik potensialını 4 nəsildən sonra verirdisə, yəni bu da hardasa 7-12 il arası çəkir. Amma embriyon transfer üsulu ilə tətbiq edildikdə isə bu artıq çox qısa müddətdə 1 ildən sonra, yəni buzov doğulduqdan sonra artıq o bütün genetik potensialını buzova ötürəcəkdir. Bu layihənin Azərbaycanın qida deyək ki, bolluğu yaradılmasında hər hansı rolu olacaq? Əlbəttə, yəni qeyd etdiyimiz kimi Azərbaycanda kifayət qədər iri buynuzlu heyvanlar sayına görə çox yüksəkdir, həmçinin xırda buynuzlu heyvanların sayı yüksəkdir və bunlar öz ənənəvi üsullarla saxlanıldığı üçün və onların məhsuldarlığı dünyadakı, xüsusən də heyvandarlıq sahəsi inkişaf etmiş ölkələrdən geri qalırlar. Yəni, öz məhsuldarlıq və s. baxımından. Və bunun üçün də nə etmək lazımdır? Onların yüksək genetik potensialını artırmaq lazımdır ki, məhsuldarlığını artırmaq lazımdır ki, yəni, heyvan başına düşən orta məhsuldarlığı dünya standartlarına, dünya göstəricilərinə yaxın olsun. Xüsusən də yüksək inkişaf etmiş ölkələrin göstəricilərinə yaxın olsun. Məsələn, prezentasiyada qeyd etdiyimiz kimi, orada böyük təsərrüfatlarda Azərbaycanda orta heyvandarlıq üzrə məhsuldarlığı 21 kiloqramdırsa, amma ümumiyyətlə Azərbaycan üzrə bunu götürürdə 1528-dir. Yəni, heyvanın baş sayı yüksək çox, amma məhsuldarlıq isə aşağıdır. Yəni, bu da nəyə göstərir? Ekstensiv üsulun Azərbaycanda üstünlük təşkil etdiyini göstərir. Yəni, dünya isə buna yetmir. Dünyada intensiv metodikadan istifadə edirlər. Dünya dedikdə yüksək inkişaf etmiş ölkələr. İntensiv üsullar tətbiq etməklə məhsuldarlığı qaldırmaq. Və bu da əlbəttə ki, məhsul bolluğuna gətirib çıxaracaq. Məhsul bolluğuna gətirilməkdən danışmışkən, Azərbaycana ithal dediniz, Azərbaycanın ixracın bu yaxın illərdə mümkün olacağı gözlənilirmi? Yəni, bu bir neçə şərtlərdən asılıdır. Yəni, hər halda diri heyvanın ixracından gelir də söhbət. Yəni, diri heyvanın ixracı təkcə qiymətlə nizamlanmır. Yəni, bildiyimiz kimi, dünyada beynəlxalq epizotik büro deyilən bir qurum var. O, ölkələri müxtəlif kateqoriyalara bölüb. Yəni, öz aralarında ticari əlaqələr həyata keçirmək üçün. Yəni, ən azından yaxın bir il, iki il ərzində kiçik rəqəmləri çıxmaq şərti ilə böyük miqdarda heyvan ixracından söhbət hələ danışmaq tezdir. Hələ danışmaq tezdir bu barədə. Azərbaycanı necə əhatə eləyə bilirmi? Yəni, cins damazlıq heyvanlar. Cins damazlıq heyvanlar. Əhatə edir, amma əsasən yenə də əsas ağırlıq fikir verilir xaricdən, xüsusən də Avropa ölkələrindən heyvandan Azərbaycana ithal olunması. Amma artıq yeni Azərbaycanın öz damazlıq təsərrüfatlarından da heyvanların alınması mərhələsinə başlanılmışdır. Artıq seçim mərhələsindədir, yəni heyvanlar seçiləcək və bizim fermerlərə öz heyvanlarımız təqdim olunacaq. Yəni, bu heyvanlar hansıdır? Vaxtikən Avropadan gətirilmiş yüksək məhsuldarlı heyvanlardır və Azərbaycanda artıq çoxalıblar, yerli qrim şəraitinə adaptasiya olunublar və bunlar artıq öz fermerlərimizə təqdim olunacaqdır. Bu maldarlığın həm damazlıq, həm cins, həm ətçilik və sütçülükdə inkişaf etdirilməsi üçün fermer təsərrüfatlarına, eləcə də fərdi fermer təsərrüfatlarına hər hansı subsidiyalar və yardımlar dövlət tərəfindən edilir mi?
Aha, burada belə bir məsələ var. İri buynuz üzrə heyvandarlıqda doğulan buzovlara görə süni maylamadan yerli heyvana görə maylanırsa doğulan buzova görə 100 manat subsidiya mexanizmi var. Yəni artıq bu mexanizm işləyir. Və ikinci bir hər heyvan başına. Hər heyvan buzov doğuldusa, əlbəttə ki, toxum əgər yüksək məhsuldar heyvanın toxumudur və anası isə yerli heyvandır və ona mayalanırsa və buzov doğulursa, həmin buzova 100 manat dövlət subsidiya verir. Bu mexanizm işləyir. Yəni bu da bu həmin 100 manat fermerin belə deyək də, süni maliyyə çəkdiyi xərcin bir hissəsini qarşılayır. Yəni çox demək olar tamamilə qarşılayır. Çünki bütün o qiymətləri və s. nəzərə alsa, həmçinin buzovun yetişdirilməsi üçün də müəyyən qədər ona köməklik edir həmin göstərilən 100 manat. Yəni bu mexanizm var işlər hal-hazırda. İkinci dediyimiz kimi kənd təsərrüfatının vergilərdən azad olunması da ikinci bir tərəfdən fermerlərimizə motivasiya edən bir vasitələrdəndir. Yəni hələ ki bu iki mexanizm var. İşləkdə işləyir və bildiyiniz kimi artıq arılar üçün də subsidiya mexanizm başlanıldı və hər pətəyə görə də hal-hazırda 10 manatdan subsidiya verilir. Proses gedir. Yəni bu 5 il davam edəcək. Yəni bu ildən başlanıldı. Arıçılığın inkişafı üçün. Bəli, arıçılığın inkişafı üçün. Yəni biz də bunu düşünürük ki, bu da arıçılığın stimulyasiya olunmasına, onun inkişaf etməsinə öz töhfəsini verəcəkdir. Və belə mexanizmlər deyirik, hələ ki xırda buynuz heyvandarlıq sahəsində yoxdur, amma onun üçün biz qoyunçuluqda var mı bu? Qoyunçuluqda dediyim kimi hələ ki elə bir mexanizm yoxdur. Dövlətdə dediyim kimi orada vergilərdən və sərdən azad olmalar var. Və bunun üçün də müəyyən mexanizmlər haqqında düşünürük. Yəni yenə də hələ nəsə demək tezdir. Yəni var düşünülür və Sərfat Nazirliyi çalışır bu sahədə, nəsə öz fermerlərimizə kömək eləsinlər, onların yanında olsunlar və müəyyən məsələlər var. Və dediyimiz kimi, FAO-nun hal-hazırki layihəsi, ikinci bir layihəsi, qoyunçuluğun inkişafı ilə əlaqədar olan layihəsi, həmçinin beynəlxalq təcrübəni də Azərbaycana gətirməkdir. Yəni, belə deyək də, həmin beynəlxalq təcrübədə qoyunçuluq necə saxlanılır, hansı formadadır, necə yetişdirilir və orada səslənildi. Ailə brendlərinin yaradılması, yəni artıq beynəlxalq təcrübədə o öz əksini tapmışdı. Yəni bilirik ki, Azərbaycanın da özünün adət-ənənəsinə gələn müəyyən məhsul çeşidləri var, məhsul brendləri var. Yəni bu da həmçinin qoyunçuluğun stimulyasiya olunmasına, onun da inkişaf etməsinə, xüsusən də innovativ texnologiyaları tətbiq etməklə inkişaf etməsinə töhfəsini verəcəkdir. Bu inkişafın çoxalması üçün, yəni maldarlığın inkişaf etməsi üçün bu qədər iş görülür, çaba göstərilir. O zaman niyə bazarlarda ət və ət məhsulları bu qədər bahadır? Çox gözəl sualdır xanım. Yəni birisi kənd təsərrüfatı elə sahədir ki, yəni təkcə bura çaba göstərmək, çalışmaqla iş bitmir. Yəni müəyyən digər səbəblər də olur və burada da bu yüksək nəticə əldə olunması üçün müntəzəm, düşünülmüş addımlar atmaq lazımdır ki, gedib yüksək məhsuldarlığa çata biləsiniz. Yəni burada da ətin qiymətinin və yaxud da məhz Azərbaycanda kənd təsərrüfatı məhsulundan qiymətinin stabil qalmasında, dəyişməməsi əksinə artım tendensiyası müşahidə olunmasının səbəb odur ki, yəni müxtəlif amillər təsir edir. Məsələn, birincisi bizim millətin daha çox ətə meyilli olmasındadır, daha çox ət məhsulları tükətməsində. Düz adam başına görə böldükdə bir o qədər də dünyadan geri qalsa da, amma belə götürdükdə o da təsir edir. İkinci əsas amil bizim millətin nisbətən kiçik halda heyvanın, belə deyək, südəmər dövrdə, xüsusən də quzularda kəsilib tətbiq olunmasıdır. Yəni, bir haşiyə çıxım ki, quzu 5-6 aydan sonra intensiv çəki yığımına başlayırsa, biz isə 5 aydan yuxarı quzunu kəsirik ki, yəni 5 ay artıq bizim üçün yaşlı quzu, yəni biraz millətin mentalitidir. Yəni, bu da az da olsa təsir edən amillərdəndir. Sonra bizim millətin yenə dediyim kimi yaşlı heyvanın ətindən uzaq olmasıdır. Bu da təsir edən amillərdir. Yəni hər bir halda, yəni bu bizim mentalitetimizdir. Biz bunu qorumalıyıq, onu dəyişməməliyik. Gülnaz Qəmbərli, Namir Həsənli, Aytəc Kamilli, Ağam TV.